Salam. Öten videoda söz verdiğim kimi bu videoda Azərbaycan Respublikası üçün AliExpress'ten sifariş olunması qadağan olmuş məhsulları sizə təqdim edəcəm. Təqdimata başlamamışdan öncə bir daha sizdən kanala abunə olmağı xahiş edirəm və şərh bölməsində sizi daha çox maraqlandıran məsələləri müzakirə etməyi dəvət edirəm. Elə isə başlayaq. Başlayaq elə bu vit fasonlu eynəklərdən. İlk baxışdan sadə və dəbili görsənsə də əslində hər şey göründüyü qədər sadə deyil. Çünki bu eynəklərdə gizli kamera quraşdırılıb ki, bu da Azərbaycan Respublikasına girişini qadağan edir. Bax bu görüntülər isə həmin eynəyin gizli kamerasından çəkilib. Növbəti məhsul, bax bu gördüyünüz qələmdir. Soruşa bilərsiniz ki, axı burada qadağan olması nə var? İş orasındadır ki, qələm mikro kart dəstəkləyir və qələmin gizli kamerası var. Bu qələmlə istədiyiniz yerdə, iclaslarda, xüsusi ola biləcək görüşlərinizdə gizli çəkilişlər apara bilərsiniz ki, bu da Azərbaycan Respublikası Prezidentinin 292 saylı fərmanına əsasən gizli qaydada informasiya alınması üçün nəzərdə tutulmuş xüsusi texniki vasitələrin ölkəyə girişini qadağan edir. Qadağan olunmuş məhsul isə bax bu gördüyünüz flash kartdır. Orijinaldan heç də fərqlənməyən bu flash kartların yeganə fərqli funksiyası ondan ibarətdir ki, bu alət səs yazma xüsusiyyətinə malikdir. Bu da artıq gizli qaydada informasiya alınması üçün nəzərdə tutulmuş xüsusi texniki vasitələrdən biri kimi hesab olunur. İndi isə mənim ən sevdiyim AliExpress məhsulu. Söz gedən məhsul bax bu işıq lampasıdır, ancaq çox təəssüf ki, bu da qadağan olunmuş məhsullar siyahısındadır. Çünki bu işıq lampasının tən ortasında görüntü bucağı 360 dərəcəlik olan video qeydiyyatçı yerləşdirilib ki, bu da evləri, yaşayış obyektləri və s. yerləri öz nəzarətimiz altında saxlamaqda bizə kömək edir. Növbəti məhsul isə hər kəsin çox yaxşı tanıdığı elektroşokerdir. Hansı ki, xarici ölkələrdə onu daha çox özünü müdafiə məqsədi ilə istifadə etmək mümkündür və ya polislərin sursatları arasında. Ancaq Azərbaycan Respublikasında elektroşoker mülki dövriyyəsi qadağan olunmuş məhsullar siyasındadır. Bugünlük bu qədər dostlar. Çalışın bu məhsulları sifariş etməyin, çünki ən yaxşı halda sadəcə pulunuzu boşuna xərcləmiş olacaqsınız. Gələn videolarda görüşərik. Kanala abunə olmağı unutmayın. Hələlik.